İnsan Allaha bəndəsiliyiylə, ona iman gətirib, ona ibadat eləməklə bir qüvvət və güc məbdəsinə birləşir. Güc mənbəyinə birləşir. Fikir verin. Məsələn, nə vaxtı arxayin olursan ki, mənim kəndimdən, şəhərimdən axan çayımın su eç vaxtı qurumayacaq. Ona görə ki, o möhkəm bir mənbədən gələndir. Deyirsən ki, ha. Hə, Ümidim var ala 40 illik, 50 illik, 100 illik planlarınızı onun əsasında qura bilirsən ki, bəli, su kəsilməyəcək. Niyə? Çünki bu bir bol bir mənbəyə birləşib. Nə gözəldir ki, bu zəif insanın, aciz insanın, hə? Güçsüz insan bir güc mənbəyi olan Rəbbul Aləminə qovuşur, ona birləşir, onunla rabitə yaradır, onunla əlaqə yaradır. Bu insana güc verir, bu insana qüvvə verir. Ona görə fikir versüz Allahə iman gətirib ona həqiqi ibadat edənlərin içərisində intihar görmərsən, sarsılmaq görmərsən, psixoloji sarsıntı görmərsən. Nə qədər də çətinlik ola, bəla ola, istər maddi, istər mənəvi görəcəksən ki, həzrət Rəsulullah sallallahu alayhi və alihi və səlləm buyuran kimi el-mu'minu kel-cəbəlir-rasikh Mümin sarsılmaz dağ kimi olar. Sarsılmaz dağ kimi olar. Nə üçün mümin sarsılmaz dağ kimi olar? Ona görə ki, o güc mənbəyinə, qüvvət mənbəyinə, bu alamların Rəbbi olan Allahla irtibatı var. Ona birləşib, o deyir: "La havla və la quwwata illə billahil aliyl azim." Yəni güc və qüvvət yalnız və yalnız əzəmətli və uca olan Allahə məxsusdur. Bunu həqiqətən başa düşən insan bunu deyəndə, başa düşüb deyəndə məlumdur ki, o bu tufanların, qəsrğaların qabağında heç vaxt sarsılmır.